Ermənistan regional kommunikasiyalarla bağlı götürdüyü öhdəliklərə ciddi yanaşmalı, praktiki tədbirlər həyata keçirməlidir. Bunu Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvü, Milli Məclisin deputatı Kamal Cəfərov Assambleyanın yaz sessiyasında çıxışı zamanı bildirib. Millət vəkili deyib ki, post-münaqişə reallıqlarını qəbul edən Ermənistan ciddiliyini masa üzərində sübuta yetirməlidir. And l'Union européenne travaille actuellement à la normalisation des relations azerbaycan-arménien. Hazırda Avropa İttifaqı Azərbaycan-Ermənistan əlaqələrinin normallaşması ilə məşğuldur. Biz də bunu yüksək qiymətləndiririk. İkinci mühüm yenilik ondan ibarətdir ki, Brüssel görüşünün nəticəsində sərhədlərin delimitasiyası və sülh sazişi üzrə işçi qrupların yaradılması ilə bağlı razılığa gəlinib. Üçüncü və bəlkə də ən mühüm yenilik ondan ibarətdir ki, Ermənistan da post-münaqişə reallıqlarını qəbul edir. Ermənistan Azərbaycanın təqdim etdiyi 5 prinsipi qəbul edir. Biz bu şərhləri müsbət hesab edirik, lakin Ermənistan ciddiliyini masa üzərində sübuta yetirməlidir. Eyni zamanda Ermənistan regional kommunikasiyalarla bağlı götürdüyü öhdəliklərə ciddi yanaşmalı, praktiki tədbirlər həyata keçirməlidir, səmimi davranmalıdır. Nə üçün bunu deyirəm? Çünki Ermənistanın Azərbaycana təqdim etdiyi mina xəritələrinin 80%-i feykdir. Biz başa düşürük ki, Ermənistan bunu beynəlxalq ictimaiyyət qarşısında süni görüntü yaratmaq məqsədi ilə edib. Bu yaxınlarda Kəlbəcərin Günəşli kəndində dağıdılmış evlərinə baş çəkmək istəyən sakinlər vaxtında xəbərdar edilməsəydi, 21 nəfər həlak ola bilərdi. Müəyyən edilib ki, bu minalar 2020-ci ilin 10-25 noyabr müddətində ermənilər tərəfindən bastırılıb. Deputat Avropa Şurası Parlament Assambleyasını mina məsələlərinə səssiz qalmamağa çağırıb.